Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Gördüyünüz kimi yeni bağlamamız gəlib çıxıb. Soruşsam ki, sizdən bu gələn nədir? Videonun adına baxmasaydınız, bəlkə çətinlik çəkərdiniz tapmağa. Yağışlı payız günlərində hamının əksəriyyətinin çox istifadə elədiyi bir əşya, yəni çətir. Bəli, burada çətir olmalıdır. Qadın üçün çətir. Sizin iştirakınızla açaq. İlk öncə onu deyim ki, bağlama yaxşı vəziyyətdə görünür. İndi içərisi görək necədir. Qablaşdırma. Gördüyünüz kimi bu açılıb, yəqin ki yüngülvari bağlanan bir şeydir. Nəysə, baxaram yenə. Bu gördüyünüz kimi butulka formasındadır. Yəni bu vəziyyətdə durduqda heç kim bunun çətir olduğunu başa düşməz. Bəli, gördüyünüz kimi başqa çətirlər kimidir. Bunu hələ almazdan öncə də başqa nəfərin xahişi ilə bunu sifariş vermişəm. Bir sual mən düşündürdü ki, bunu yenidən qablaşdırıb, büküb bu qabına yerləşdirmək asan olacaq, yoxsa çətin. Adətən belə bir şey parçanı açdıqda sonra bükdələm, dəliyib əvvəlki həcminə qaytarmaq çətin olur. Bəli, nəhayət ki işə sala bildim. Bunu göstərim uzaqdan görünüşü. Bu hündürlüyü, bu içərisinin gümüşü rəngdə olan örtüyü, rəngi, bu isə çöldən görünüşü və özünün xüsusi naxışları, özünün məxsusluğu. Bəli, videonun altında sizə bu malın təfərrüatların görməkdən ötürü link yerləşdirmişəm. Nəysə. Yəqin ki, bunu sifariş edənin, istəyənin xoşuna gələr. Əgər siz də bəyəndinizsə bu çətiri, yaxud da videonu, onda videomuzu bəyənə bilərsiniz. Həmçinin abunə yazılmamışsınızsa, digər videolarımız barəsində xəbərdar olmaqdan ötəri abunə yazıla bilərsiniz. Bu keçdi yerinə qaydasında, bu da bu qaydada örtülür. Nəysə, sağ olun, Allah amanında.